Hazırda biz Prezident İlham Əliyevin təməlini qoyduğu Füzuli-Hadrut avtomobil yolunun qarşısındayıq. Bu yol öz başlanğıcını Zəfər yolundan götürür və Hadrut-Cəbrayıl Şükürbəyli yoluna birləşir. Yolun ümumi uzunluğu 13 kilometr olacaq və yolda 4 hərəkət zolağı inşa ediləcək. Qeyd edək ki, bu yolun üzərində körpülərin də inşa olunması planlaşdırılır. Prezident İlham Əliyev Füzuli-Hadrut avtomobil yolunun təməlinin qoyulması mərasimində qeyd edib ki, bu yolun inşası işğaldan azad olunmuş ərazilərin inkişafına töhfə verəcək. Belə ki, bu ilk layihə deyil, artıq Füzulidən Şuşaya yol çəkilib ki, bu yol Zəfər yolu adlanır. Eyni zamanda Bərdə-Ağdam yolunun çəkilişləri də yaxın gələcəkdə başlanılacaq və Horadizdən Zəngilana da yolun çəkilməsi nəzərdə tutulur. Qeyd edək ki, bütün bu layihələr müharibədən sonra 4 ay müddətində icra olunub. Realda qalın, ən son məlumatları bizdən alın.